Dostlar, bugün sizə super 4 sot yarımın içində inşa olunmuş, şəxsi istifadə üçün tikilmiş, bağlı, bağçalı, gözəl həyət evi çəkib təqdim edirəm. Hal-hazırda həyətin giriş hissəsindəyik. Girişdə sağda həyətdə olan samuzeldir. Qaz, su, işıq daimidir. Sənədi kubçat. Gördüyünüz kimi gözəl bağı, bağçası var. Həqiqətən də çox superdir. Öz evi də evin özü də 4 otaqdan ibarətdir. Evin yan tərəfində də belə bir bağı var. Evdə hal-hazırda yaşayış yoxdur. Baxın, bax, belə bir bağı var yan tərəfdə də. Burada mətbəxtdir. Həyətdə olan. Kürsülüdür. 6 daş kürsü üzərində tikilib. Genişdir, ev özü də çox genişdir, işıqlıdır, əla evdir. Sadəcə, yəni belə deyək, təmir ehtiyacı var, təmir olunmalıdır. Qoşa daşdır, kürsülüdür, yəni köhnə tikilidir, oturuşmuş evdir. Alıb təmir eləsəniz, haradasa belə deyək, 150 minlik evdir. Həqiqətən, yerləşmə yeri də çox əladır, Xırdalanda 5 saylı məktəbin tam yaxınlığında. Əsas yoldan da 150 metrlik məsafədə. Qiymət 98 min manatdır. Çox əla qiymətdir. Həqiqətən də təcili olaraq satılır 4 sot yarımın içində. Burası isə mətbəxidir. Pəncərlərin də qarşısı hamısı açıqdır. Əlavə nə sualınız olsa, əmlakçının telefon nömrəsi olacaq. Ekranda zəng vurub gəlib baxa bilərsiniz.